Astrologiyada araşdırılan mövzulardan biri də bürclərin zəkalarıdır. Belə ki, zəkası ilə Einsteinlə rəqib olacaq 5 bürcün adı açıqlanıb. Bu bürclərdən birincisi dolçadır. Dolça, astroloqlar dolça bürclərini daha dahi kimi təsvir edirlər. Dolça hava elementinə aid olan bürcdür. Öz orijinal ideyaları ilə hər sahədə diqqət cəlb etməyi bacarırlar. Və yaşadıkları mühitdə fərqli baxış bucağı ilə ön plana çıxırlar. Dolçaların zeyni son dərəcə sürətli işir və öyrənmək istəkdikləri sərhədsizdir. İkinci bürcümüz qızdır. Qız bürcləri analitik zəkası ilə tanınır. Onlar hər zaman vasvasılıqları, vasvası iş tərzi ilə seçilirlər. Qızlar həyatlarını təşkil etməyə və planlamağa xoşlayırlar. Buna görə də həyatları demək olar ki, mükəmməl qaydadadır. Ağılları və bilikləri sayəsində uğursuzluq sözü demək olar ki, onlar üçün yad bir termindir. Üçüncü bürcümüz əqrəbdir. Əqrəblərin zəkasının sirli və mürəkkəb olduğu da bildirilir. Əqrəblər hər problemin həllinin olduğunu düşünürlər. Sosial münasibətdə də uğurludurlar. Onlar mürəkkəb münasibətləri həll etmək üzrə mütəxəssisdirlər və analitik qabiliyyətlərə sayəsində hadisələrin arxasındakı həqiqəti tapa bilirlər. Dördüncü bürcümüz əkizlərdir. Əkiz bürcünün nümayəndələri çox yönlü və praktik zəkaya malikdirlər. Onlar riyaziyyatda və ya nitq yazı kimi sahələrdə üstünlük təşkil edirlər. Əkizlər bürcü həm danışır, həm də sosial xarakterlərlə diqqət çəkir. Onlar ətrafındakılarını öyrənmək istədiklərinin olmasını diqqət edir. İnsanlar da məsələlərlə bağlı həvəs yaranır. Beşinci və son bürcümüz oğlaqdır. Oğlaqlar ən ağıllı bürclər arasındadır. Onlar nizam-intizamla işləməkdən zövq alırlar və işlərinə həvəsə sadiqdirlər. Məntiqli və sabit xarakterli ilə tanınırlar və əlləri ilə verdikləri hər işi mükəmməl şəkildə yerinə yetirirlər. Bu bürcə yüksək intellekt səviyyələri və bənzərsiz istedadları ilə həyatın hər sahəsində fərq yaradır. Astrologiya həvəskarları üçün bu bürclər həmişə öz zəkaları ilə seçilir.